Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sabah Qaradağ və Binəqədi rayonlarının bir hissəsində qaz təchizatı dayandırılacaq. Bu barədə Azərqaz EYİB-dən bildirilib. Ətraflı, belə ki, sentyabrın 4 saat 10:00-dan Qaradağ rayonu. Sahil qəsəbəsində qaz xəttinin kipliyə sınaq olunması, həmçinin Tbilisi prospekti ölçü qovşağından qidalanan motodrom əhali qaz kəməri üzərində və Biləcəri qəsəbəsi Y. Hüseynov küçəsində istismara yararsız siyirtmənin yenisi ilə əvəz olunması məqsədilə qaz təchizatı dayandırılacaq. Təmir quraşdırma. İşləri aparılan zaman Qaradağ rayonu, Sahil qəsəbəsinin tam olaraq və Binəqədi rayonu, motodrom ərazisinin, eləcə də Biləcəri qəsəbəsinin bir hissəsinin qaz təchizatında müvəqqəti fasilə yaranacaq.